Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə 92-170 marşlarından 300-400 metr məsafədə təxmini ölçü deyirəm, hörmətli izləyicilər, yəni az fərq eləyər. İki ailə için qoşa daşdan inşa olunmuş bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah olmayanlar ev qismət eləsin, buyurun baxın. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı vereyim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, ev nəmişlik olmayan ərazidə yerləşir. Demək olar, yolun çoxu asfaltdır, qapının ağzına qədər demək olar asfaltdır. Bu evin xarici görünüşüdür, altı qarajlıdır. Aşağıda iki otağı var, yuxarıda da üç otağıdır, cəmi beş otağdan ibarətdir. Tam iki ailəyə uyğun bir evdir. Gördüyünüz kimi, bax, bu evin buradan çıxan da yuxarıya, yuxarı mərtəbələrin pilləkanıdır. Buradan birbaşa daxil oluruq aşağıya. Hal-hazırda evin içində işlər gedir, hörmətli izləyicilər. Demək olar, tamamlanmaq üzrədir. Burada bir pol qalıb, bir aboy qalıb, bir də qapılar qalıb. Yəni elə bir işi qalmayıb, sadəcə ağartının qurulmağını gözləyirlər, hörmətli izləyicilər. Demək olar, quruyub. Ən azından bir evi də kim alsa, gəlib aboyların, qapıların özü seçə bilər. Gördünüz ki, buradan daxil oluruq evin içinə, yuxarılar apışıqı ilə yığılıb, havalanma uyğundur, yəni apışıqı bildiğiniz kimi evin havasını normal saxlayır. Girək ki, burada sağ tərəfdə buranın aşağının bir qonaq otağıdır. Burada sağ tərəfdə yenə bir yataq otağı var. Sol tərəfi də mətbəxtdir. Yəni qaraca baxan hissədir, qapıya, darvazaya baxan hissəsidir. Gördüyünüz kimi burada mətbəx hissəsidir. Yuxarılarda çəkirəm. Hamısı apşıb yenə yığılıb, hörmətli izləyicilər. Buradan da daxil olduq. Burada sanuzel hissəsidir. Tam təmir vəziyyətdədir. Hörmətli izləyicilər, bu aksesuarlar kombidir. Hamam aksesuarlar hamısı danışıqlardan asılıdır. O sonda qiymətdə bilinir. İndi qalxaq yuxarı ilə tanış olaq. Yuxarının otağın proyektlərlə tanış olaqın. Aşağı otaqlarla tanış olduq. Ev qoşadaşdan inşa olunub, fundamenti tökülüb. Evin, yəni təmir edilmişində problem yoxdur, hörmətli izləyicilər. Qalxaq yuxarı ilə də tanış olaqın. Yuxarıda da eyni qaydadadır, ağartının qurmağını gözləyirlər. Və buradan qalxırıq yuxarı, həyəti də buradan ətrafı çəkirəm, rahat maşın həyətinə qaraca girir. Buradan girir dəhlizə, dəhlizə təxmini 1.50-dir, 1.40-1.50 enidir. Tavanları çəkirəm, gördünüz ki, bütün fiqurlara diqqət getirəsiniz. Burada keçən kimi sol tərəfdə yenə mətbəxtdir. Mətbəxt də birbaşa yenə öz həyətimə baxır. Eyni qayda ilə buranda aboyların, qapıların özü seçə bilər, hörmətli izləyicilər. Bura qonaq otağıdır. Gördünüz şimdi, bax bu evin qonaq otağı. Yuxarı tabanlarda çəkirəm ki, fiqurlara diqqət yetirəsiniz. Zövləriniz uyğun seçim edir, hörmətli izləyicilər. Demək, burada da sağ tərəfdə yenə bir yataq otağıdır. Təxmini haradasa bura 12-14 kvadrat olar. Təxmini ölçü deyirəm, hörmətli izləyicilər. Burada da sol tərəfdə yenə də yataq otağıdır, uşaq otağı deyək. 9-10 kvadrat olar. Yəni uşaq otağı üçün normal kvadrat, hörmətli izləyicilər. Burada dəhlizin sonunda da burada bir sanuzeldir. Burada yenə aksesuarları yenə danışıqlardan asılı, hörmətli izləyicilər. Hörmətli izləyicilər, YouTube-da Seç Al Əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Özü görəcəksiniz. Orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz. Evlərin hamısı kodlaşdırılıb. Kodları götürmək yaddan çıxmasın. Kimlərsə evlərini satmaq istəsə, başdakı nömrəni əlaqə saxlasın. Evlərin satılmağına köməkliyi göstərə bilərik. Hörmətli izləyicilər, yəni əlimizdə evlər çoxdur. Həm şəxsi evlər də var. Təzə tikli evlərimiz də var. Yəni bunların hamısını nəzərdə çatdırıram ki
Evlər çoxdur, hər qiymətə də evlərimiz var. Sadəcə gəlib yerinə baxmaq lazımdır. Qiymətlər də son sözü ev sahibləridir, hörmətli izləyicilər. Bu evin də start qiyməti 85 min manat, aşağılı, yuxarılı, təmiri vəziyyətdə, aksesuarlarla bir yerdə, yəni təklif olunur. İndi qiymətləri də aşağı indirimlərini ev sahibinə danışacaqsınız, ev sahibi deyəcək, hörmətli izləyicilər. 85 min manat start qiymət, kombili, bir də kombini, bir də aksesuarlar bir yerdə, ev gir yaşa vəziyyətində, yəni aboylardır, qapılardır, özü seçə bilərsiniz. Rəng üzrə, rəngli, zövqlü, necə lazımsa özü seçə bilərsiniz. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrini versin. Amin.